Kreml Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya səfərinin hazırlıqlarını təsdiqləyib. Bunu jurnalistlərə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Jurnalistlərin Azərbaycan və Rusiya Prezidentləri İlham Əliyevlə Vladimir Putin arasında görüşün olub-olmayacağı sualına Peskov, bəli, belə bir işgüzar səfərin hazırlıqları gedir deyə cavab verib. Onun sözlərinə görə, səfər çərçivəsində hər hansı bir sənədin imzalanacağı gözlənilmir. Səfərin iyulun 20-sində baş tutacağı bildirilir. Səfər zamanı əsas müzakirə ediləcək mövzular açıqlanıb. Kremlin rəsmi saytına istinadla xəbər verir ki, görüşdə diqqət Rusiya-Azərbaycan münasibətlərindəki strateji əməkdaşlığın əsas istiqamətləri kimi ticarət, investisiya və humanitar əməkdaşlıq istiqamətində müzakirələrin aparılmasına yönələcək. Görüş çərçivəsində aktual regional problemlər barədə fikir mübadiləsinin aparılması da planlaşdırılır. Görüşdə əsas diqqət Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Qarabağla bağlı 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli razılaşmanın reallaşdırılmasının praktik aspektlərinə, həmçinin iqtisadi nəqliyyat əlaqələrinin blokdan çıxarılması və inkişaf istiqamətindəki həllinə ayrılacaq.